Selam dostlar. Bugün de yeni videomla karşınızdayım. Bugünkü videomun mövzusu Ermenilerin Azerbaycan'ın milli medeniyetin musikisini, milli rəqslərin mənimsəməkdən bəhs edəcəyik. Yəni Azerbaycan'ın uzun dəri rəqsi və bir çox rəqsləri mənimsəyərək dünyaya bəyan etmişdi ki, Erməni musikisi kimi, Erməni milli rəqsi kimi gəlmə versinlər. Bugünkü mövzumuz isə uzundərə rəqs haqqında bəhs edəcəm. Mövzumuza başladıqda isə ermənləri özünü gündəşdirməyə çalışdığı Azərbaycanın ən qədim rəqslərindən biri olan uzundərə rəqsi barədə olacaqdır. Qarabağda Ağdamla Göytəpə kəndi arasında Uzundərə adlı bir yerdə var. Rəvayətə görə Uzundərə tərkəmənlərin düşərgəsi olub. Məhz bu yerlərdə yaranan rəqslərdən birinə Uzundərə adı verilir. Başqa bir rəvayətə görə deyilirdi ki, bir zaman təzə gəlinə oğlan evinə dödərə ilə aparırlarmış. Yol çox uzun olduğu üçün musiqiçilər dinik bir musiqi ifa edilmişlər. Oğlan evində olan qadınlar da gəlin də önündə oynayırmışlar. O zaman başlayarak toylarda həmin musiqiyə oynamaq istəyəndə gəlini o uzun dərənin içindən apardığımız zaman başlanan musiqi çalın deyirmişlər. Beləliklə də uzun dərə rəqsi yaranır. Azərbaycanlılar nişan və toylarında ifa edilməyə başlayır. 19-cu əsrin sonlarında ermənilər bir neçə Azərbaycan rəqsini eləcə də uzun dərəni not şəkilini çap etdirirlər. Bir neçə il sonra onu ermənilər rəqsi kimi təqdim etməyə başlayırlar. Parisdə çap olunan erməni xalq nəğmələri kitabında isə uzun dərə və ceyranı kimi rəqslərimiz erməni rəqsi kimi göstərilib. Xaçaturyan isə Qayani baletində Köçəri və Şalaxo ilə yanaşı uzun dərədən də yararlanıb. Lakin ondan illər öncə Üzeyir Hacıbəyli O Olmasın Bu Olsun operasında uzun dərəni istifadə etmişdir. 19-cu əsrin məşhur erməni xadimlərindən olan Nalbadyan qədim şeylər və mahallar haqqında əsərində etiraf edirdi. Mən ermənilərin yaşadığı çox yerlərdə olmuşam. Həmişə təmiz ermənicə olan bir şey eşitmək istəmişəm. Təəssüf ki, bu günə də şimdi buna nail olmamışam. Bizim musiqi alətlərinin adları saz, santur, kaman hamısı türkçədir. Palasyan isə 1868-ci ildə erməni melodiyaları kitabına yazırdı ki, biz hansı xalqın təsiri altında oluruqsa, onun mahnılarını da özümüzünki hesab edirik. Bir neçə il əvvəl Rusiyada Ani Rekords adlı səsləşmə studiyası erməni rəqslərinin siyasına uzun dərəni daxil edir. Azərbaycan Müəllif Hüquqları Agentliyi səyləri nəticəsində ermənilərin idarə etdiyi Ani Rekordsun fəaliyyəti dayandırılıb. Beləliklə, dostlar, araşdırdığımız nəticəyə əsasən gördüyümüz kimi ermənilərin təxribatı həmişə Azərbaycan üzərində əskik olmayıb. Torpaqlarımızı işğal etməyə yanaşı. Milli mədəniyyətimizi, milli irsimizi, musiqimizi özünkü kimi dünyaya qələm vermişdir.